Salam uşaqlar. Bugünkü mövzumuz dinamikadır. Baxaq görək ki dinamika nəyi öyrəndir və bizə dinamika nə öyrədəcək. Əməlan biz baxaq ki dinamikadır. Bilirik ki mexanikanın ikinci bölməsidir. Əvvəlki bölməmiz kinematikada öyrəndik ki kinematika cismin hərəkətini öyrənir. Və nə keçdik orada? Dədik ki traektoriyaya görə hərəkət ikiyə də ayrılır. Düz xəttli traektoriyalar və əyri xəttli traektoriyalar. Düz xəttli traektoriyalı hərəkətlərdə öyrəndik. İki növ vardı: düz xəttli bərabər sürətli, düz xəttli dəyişən sürətli. Təbii ki, düz xəttli dəyişən sürətli də biz ee qruplara ayırdıq burada. Dedik ki, birincisi düz xəttli bərabər təcilli hərəkət, ikincisi düz xəttli dəyişən təcilli Biz hər kitə ilə təcrübə hərəkətdən tanış varıq, düzdür? Di, bərabər təcrübə hərəkətdən danışdıq. Onun da iki növü vardı: bərabər təcirlik, daha doğrusu bərabər yerləşən və bərabər yavaşlayan hərəkət. Amma bugünkü mövzumuz bunu təkrarlamaq deyil, sadəcə dinamika ilə kinematika arasındakı fərqi biz görə bilərik. Bəli, biz dedik ki, kinematika hərəkəti öyrənir. Yəni cisim necə hərəkət edəcək? Fransız şərhdə daxilində necə hərəkət edir? Bərabər sürətli yoxsa ə, dəyişən sürətli? Amma biz də müzakirə orda hansı səbəbdən bu hərəkət öyrədilir? Bu sualın cavabını bu gün dinamikada biz öyrənəcəyik. Deməli, dinamikadan baxaq nə öyrənirik? Yəni qısası bu günləri Dinamika nədir? Nə öyrənir? Dinamika hərəkətin yaranma səbəbini öyrənir. Hərək dinamikada nə öyrənəcək? Qüvvə. Qüvvə öyrənəcək. Qüvvədir cisimlərin hərəkətində və formasında dəyişmə meydana gətirən bir təsirdir və ya bir səbəbdir. Yəni cisimlər dayanır, onu hərəkətə gətirən nədir? Qüvvədir. Əlbəttə, cisimlər yenə hərəkət edir, bir qüvvə təsir edir və onun hərəkəti dəyişə bilər. Sonra ondan sonra biz əvəzləyici qüvvə. Ümum əvəzləyici qüvvə nədir? Dedi ki, bir cisma eyni anda bir neçə qüvvələri, bir neçə qüvvə təsir edərsə, onların vektorial cəminə, yəni onların bir neçə qüvvələri əvəz edən bu vəziyyətə ki, əvəzləyici qüvvə. Yəni Əgər biz isə 3 qüvvə təsir edirsə, onların vektoriyal cəmiyə, yəni buna deyəcək ki, əvəz edəcək bərabərdir F1 vektor + F2 vektoru + F3 vektoru A. Yəni biz əvəz edici qüvvələri də iki hissəyə ayırırıq. Dəqiq desəm, çisə bizincisi tarazlaşmış o tarazlaşmış, tarazlaşmış. Bir də tarazlaşmamış, əvəzləyici, tarazlaşmamış, ə, əvəzləyici qüvvəl. tarazlaşmış əvəzləyici tarazlaşmış olur əvəzləyici qüvvədir. Tarazlaşmış buqvelərə nə misal gətirə bilərik? Məsələn, deyilir ki, cisim nəyə dayanır? Niyə dayanır? Çünki ona təsir edən əvəzləyici qüvvələrin cəmi söz odur. Ona görə də tarazlaşmış qüvvələrdə F əmələ gətirmiş bərabərdir, qabrusul bərabərdir 0. Tarazlaşmamış qüvənlərdir. Tarazlaşmamış qüvənlərdə dissim belə deyək. Şurətdə olmadığına görə təbii ki belə deyək, tarazlaşmamış qüvvələrdə odur ki, cisma təsir edən qüvələrin Əvəzədəsi gün əvəz verdisə 0-dan fərqlidir. Deməli, bir də xatırlayaq, gündəlik təkrarlayaq, tarazlaşmış qümbələr cisim ya stasionar halda olmalıdır ya da bərabər sürətlə hərəkət etməlidir. Yəni bərabər sürətlə hərəkət cismi mi hərəkət bərabər sürətlə hərəkət edir? Bu suala cavab dinamika verir, çünki onun bu təcridin qüvvələrin əvəzədənsi sıfıra bərabərdir. Yəni onlar bir-birinin təsirini tarazlaşdırır. Tarazlanmış qüvvələr də əvəzədəci qüvələrə də əvəzədəci qüvə sıfırdan fərqli olur. Məsələn, kinematika dərslədik ki, əlavə sürətivə, dəyişən sürətli hərəkətə, hətta dəyişən sürətli hərəkətin növləri olan bərabər təcridir. Niyə görə bərabər təcridi hərəkətin növləri olan yerliləsə hərəkət etdi? Çünki onu təsir edən qüvvələrin əvəzleyicisi sıfırdan fərqlidir və buna sıfır dinamikaya cavab verir. Biz ondan sonra qüvvələri bir sıra qruplara ayıracağıq. Birincisi tə təmasda olan qüvvətlər. Bu nə deməkdirsə? Təmasda olan qüvvələr, yəni cisimlər bir-birinə təsir etdikdən dərhal bir sonra, yəni toqqundan sonra bir-birinə təsir edənlər. Yəni bir cisim ikilərə blaq çürəni belə deyək qarşı-qarşı gəlirsə, ola bəminə bir toxunmadan bir-birinə təsir etməzdir belə deyək. Amma təsir edəndən toxunduqdan sonra həve bir tərəfə nədir? cəhətdir. Daha doğrusu istiqamətdir. Buna misal olaraq bir-birinə deməli bunu e, yaddımıza saxlamalıyıq ki, təmasda olan nədir? gələk. Məsələn topa zərbə vurmaq. Məsələn ki, bir topa zərbə vurmaq üçün topa toxunmalıyıq. Amma toxunmadan zərbə vurmaq olmaz. O, yəni, topa təsir etmək olmaz. külək külə əsərkən təbii ki, bir külə əsər zaman bir dismə təsir edir. Bu da toxunub külək həmin bu dismə toxunub yönü açırdır və bir təsir edir. Yəni üçüncü itələnin avtobil. Məsələn, bir avtobil deyək ki, məhsazdır. Ona biraz təsir etdirmək lazımdır, belə deyək. Biz avtobilə toxunmadan onu itə bilmərik. Yəni toxunam, belə deyək də, toxunmalı ki, ona təsir edək. Buna görə də təmasda olan qüvvət kimi bir tərəfdən avtobil də həmin qüvvlərə aid. Divara vurulan bir smar Bir misbarı divara vurmaq istəyir. Divara belədir. Ə e, misbara uzaqdan bir təsir edə bilmər. Yəni divara vurmaq üçün. Amma gələr bir nəsə bir dişli və çəkici olsun, nə olsun, misbarın üzərinə toxunsa ona təsir etmək o. Saha qüvələri nədir? Əslində saha qüvələri təmaslı olan qüvələr arasında fərq var. Bunlar bir-birinə toxunan zaman təsir edir, amma bula sahə qüvvələri bir-birinə toxunmadan da təsir edirlər. Baxaq görək. Bir-birilə baxın bunu yadda saxlayın. Sahə qüvvələri bir-birinə təmasda olmayın simlər arasında yarılır. Məsəl üçün elektrostatik qüvvələr. Məsəl üçün elektrik yükünə malik olan disklər arasında yaranan bir qüvvədir, elektrostatik qüvvə. Məsəl üçün belə bir bir müsbət yükün var. E, Diyək ki, burada müfid yükü. Ha, bu lar arasında ular bir-birinə toxunmadan da təsir edir. Yəni bunu uzaqdan özünə nə deyir? Cəz edir. İçərisinə maqnit qüvvələri, məsələn, bunu göstərmələr iki maqnit arasında. Məsələn, iki maqnit bir-birinə toxunmaqla təsir yaradır və yaxud onlar bir-birə uzaqlaşanda da Əgər yoxsa nə olursa, toxunmadan da bir də görürük ki, digər məyə ona cazibə olunur ya da nədir, təsir olur. Ağırlıq qüvvəsi. Yəni bu ikinci addım dedik ki, yerin cazibə qüvvəsi. Bu da təmasda saha qüvələrinə aiddir və disimlə təmasda olmayan zamanda bir-birinə təsir edir. Məsəl üçün əlindəki bu market yerlə bir təması beləlikdə yer toxumadığında yer onu özünə cəlb edir. Bu fürsə aralarındakı nə qədər məsafə vardır. Eynilə güclü sələdiklər arasındakı qüvvələr kimlərdir? Sonra tamam hələ qalır. Çatır, bu da belə deyim, əmaniyə qarşımıza çıxır və biz hərəkətimizi davam etmək istəyirik, birdən qabağa meyl etməyə məyletirik və yaxud yıxılırıq. Yəni hərəkət etmək istəyirik, amma bir gizli qüvvəyə nə təsir edir. Biz hərəkət e, dadadı hərəkət etmək istəyirik, amma e, bizim hərəkətimizə mane olan bir qüvvə yaranır və həmin bu qüvvənin pozulması ətalətlilik prinsipini izah edir. Aha. Tarazlıqdadırsa biz demişdik ki, əvvəl cisim ya sükunətdədir, ya sükunətdədir, yəni sükunətdə ya da bərabər sürətlə hərəkət edir. Bərabər sürətlə hərəkətdədir. Yəni v konstantdır. Qrafiklərdə artıq qanun bəllidir. Newtonun 1-ci qanununa aid olan cisim, daha doğrusu, aid olan hərəkət ya bərabər sürətlə hərəkət olmalıdır, ya da cisim sükunətdə qalmalıdır. Təbii ki, asanlıqla biz bunları keçmişik bərabər sürətlə hərəkətdə. Demək, birinci təcil nəyə bərabərdir? A bərabərdir delta V bölünsün delta T, delta V, yəni sürət dəyişməsi olmadığından delta V 0-dır. Bu da 0 olacaq. Bu qrafikə bu formulaları yazsaq, a-nın t-dən asılılığı nə olacaq? 0-a, yəni t üzərində bir xətt olacaqdır. Hətta əvəzərcə qüvvədə Newtonun 1-ci qanununda sıfır olduğuna görə eyni bir qrafiki əvəzədici qüvvə üçündə yaza bilərik. Keçək V-nin və bərabər düstur nöeyidir S böl T. Onda qrafiki deməkdir ki, bərabər sürətlidir və T-dən asılı deyil. 2-ci, 3-cü daha doğrusu a yol və ya xətt yer dəyişmə V vurulsun T. Onda bunu bir S, T bu formada yaza bilerik. Koordinat x beraberdir. x0 plus v t. Yani x0 plus s'dir. S'in yerine v t Veya x beraberdir. x0 minus v t. Veya x beraberdir. Mənfi x0 plus v t. 1, 2, 3, o birə də yazaq x bərabərdir mənfi x0 minus vt. Belə bulan qrafikini quraq. Deməli evet, bu birincinin qrafiki. 1. Bir, deməli x x0-dan başlayır düz yuxarı zamanın asıllığı. 2-ci 2-ci deməli x-in təna asıllığı x0, yəni x0-dan başlayır b minus k oxsin qrafiki alınır. 3-cü x tadan bu formada mənfidir. Onda mənfi x 0-dan başlayır. Plusdursa, deməli yuxarı. B, mənfi b plus k oxsin qrafiki. 4-cü 4-cü x-in tadan formanı belə yazdaq bunu. 4-cüdə mənfi x 0 bu 4'dür. Bu 4'dür. Deməli, mən fix mənfidən başlayıb minus v t olacaqdır. Newtonun ikinci qanunu deyir, bunun tərsi cismə təsir edən əvəzləyici qüvvə fərqlidir sıfır. Cisim təcilli hərəkət edər. Əvvəl də demişdik ki, əgər əvəzləyici qüvvə sıfırdan fərqlidirsə, cisim təcilli hərəkət edəcəkdir. Yəni ya dəyişən təcilli, ya da bərabər təcilli. Biz bərabər təcilli hərəkət keçdiyindən bərabər təcilli hərəkəti biz götürürük. Deməli bərabər təcilli hərəkətdə a konstantdır. Deməli f əvəzləyici də konstant olmalamaz. Onda bunun qrafikini götürsək, a-nın t-dən asıllığı onda konstantdır. F əvəzleyicisi də nədir? Konstant. Aha. Fikir versəsəz, burada isə F əvəzleyici zamondan, yəni əvəzleyici a ilə 0 olduğundan qrafik bu formada alınır. Yəni də burada da. O, ümumiyyətlə qanunu belə ifadə edirlər. Təcil F əvəzleyici bölünsün m. Təcil əvəzleyici güvə ilə, düz kütlə ilə tərs mütənasibdir. Kütlə ilə tərs, deməli, mütənasibdir. Va bu formada bunu bir bir daha bilərik. Aha. Digər digər deməli bərabər təcridli. Yəni bu bərabər təcridli hərəkət dedikdə biz nə başa düşürük? Ya yavaş ya yəyinləşər gediniz yaza, ya yəyindəşər. Ya da yavaş yaşar onda belə çıxır ki, yeniləşən hərəkətin düsturları. Burda hardan başladıq? V-nin düsturlarından. Məsələn, biz yeniləşən hərəkətdə a konstantdır, yenə də, yenə də hər ikisində təbii ki, a konstant olacaq. Hər ikisində a konstant. A konstant. Fərqi budur ki, burda sürət nəyəyir? Artır. Burda sürət azalır. Keçək düsturlar yazaq. V bərabərdir v0 filosof te və belə belə mənfi v0 tə doğru - a t. Gəldik məsələlərini yazaq. S bərabərdir v0 t + at kvadratı bölünsün 2. S bərabərdir mənfi v0 t - at kvadratı bölünsün 2. Görürsünüzmü? Bu formada asanlıqla Newtonun ikinci qanununun ifadələri ilə yaza bilərdik. Va burda bir qrafikimizi alınacağıq. Məsəl üçün sürət qrafikinə baxaq. Sürət qrafikinə baxaq indi burda. Aha V-nin t(t). V-nin t(t) = 0 + at, x oxu istiqamətində bərabər sürət e, yeniləşən hərəkət. Bu da V0 - at olsun. 1 olsun, 2. Bu 1 bu 2 təbii ki vni tən asılığa fikir versəsə bərabər yönlüsin hərəkətdə v0 da a da eyni işarəli olmalıdır. Yəni eyni istiqamətdə olmalıdır. Ağlarına hekayə ki bucaq 0 tənəcə olmalıdır. Çünki eyni istiqamətdədir. Yavaşlan yəni hərəkətə baxaq. Yavaşlan yəni hərəkətdə yenə a bərabərdir konstant. Onda dedik ki təcil və sürət əks istiqamətdə olacaqdır. Deməli

Minus a t kvadrat uçaklar. Minus kvadrat. V sıfır t. Plus a t kvadratı bölümsün. 2. Mesela şimdi ben buraları silerim. Devamını Burada. Bir. 2, 3. a biz qrafiklər çəkirik. Aha, qrafikləri çəksək, burada aa, məsələn, buğun qrafikini çəkmədik burdan. Bunun qrafikini çəkmədik. Bunun qrafikini bilirik. Burada S-in T-dən asılılığı. Bu formada burada S-in T-dən asılılığı bu formada. X oxu istiqamətdə yerləşər, X oxunun əksinə yerləşər. Bura baxırıq. Bunun qrafiki S-in T-dən asılılığı. S T yavaşlan. Əksinə. Deməli bu 3 olacaq, bu 4 olacaq. Bu x oxu istiqamətində yavaşlayan, bu da y oxu üzərində, daha doğrusu x oxunun əksinə yavaşlayan. V-nin tədənasılılığına baxaq. V-nin tədənasılılığı, yəni bir qarışdırıb biləz uşaqlar, siz qarışdırmayın. İstəsəz əvvəl videonu arxaya çevirib baxa bilərsiniz. 1 2 Bir ikiyə baxaraq, deməli, x oxunun istiqamətində yavaşlayan, x oxu istiqamətində yavaşlan. V 0 və mənfi V 0. Ya burada da yazdım ki, bu olacaq V = V0 - atinin qrafiki, bu, olacaq mənfi V0 + a tinin qrafiki. Hələ ki bu qədər uşaqlar. Və fənislə davam edərik.